Azərbaycanda 517 yeni koronavirus infeksiyasına yoluxma faktı qeyd alınıb. 305 nəfər müalicə olunaraq sağalıb və evə buraxılıb. Bu barədə Nazirlər Kabineti yanında operativ qərargahdan məlumat verilib. COVID-19 üçün götürülən analiz nümunələri müsbət çıxmış 7 nəfər vəfat edib. Hazırki dövrədə ölkəmizdə 15369 nəfərin koronavirus infeksiyasına yoluxması faktı müəyyən edilib. Onlardan 8364 nəfər müalicə olunaraq sağalıb, 187 nəfər vəfat edib, 6818 nəfərin xüsusi rejimli xəstəxanalarda müalicəsi davam etdirilir. Bugün 6980 koronavirus testi aparılıb.